just shoot for the stars. If it feels right, then aim for my heart. If you feel like it, take me away and make it okay. I swear I'll behave. Gergin və həyəcanlı və bir o qədər də maraqlı idman növlərindən sayılan yelkənli idman növü Azərbaycanda yeni yaranmasına baxmayaraq ətrafına kifayət qədər güclü idmançılar və azarkeş toplaya bilib. İdman növü ilə məşğul olmaq üçün ilk dəfə olaraq dənizə çıxanda bu cür qayıqlardan istifadə edirlər ki, bu qayığın adı Optimist adlanır. Bu əsasən yeniyetmələr üçün nəzərdə tutulub və onların dənizdə təhlükəsizliyini təmin etmək üçün bu cür xilas edici jiletlərdən geyinilir. Yelkənli idman növü ilə məşğul olmaq üçün yüksək fiziki hazırlıq, çeviklik və çətin durumlarda məndən fərqli olaraq düzgün qərar verməlisən. Yelkənli idman növünün inkişafı üçün ölkəmizdə əlverişli şərait var. Bu səbəbdəndir ki, 2016-cı ildə yelkənli idman növünün 470 olimpiya sinifi üzrə dünya çempionatı Azərbaycanda keçiriləcək. Bu yarışlarda və gələcək turnirlərdə qalib gəlmək üçün isə uşaq və yeniyetmələr indidən yetişdirilir. Şu anda çox güzəl bir ilgi var. Çocuklar çox yetenekli, sevərək geliyorlar. Biz bu kurslardan sporcular seçərək onları ileride yarışlara hazırlıyoruz. Hemen hepsi de yarışmak istiyorlar. Gayet de mutlular. Yelkənli idman növünün sirlərinə yiyələnən yeniyetmələr artıq bu idmanı çox sevirlər. Mən bu idman növü ilə məşğul oluram ki, həm sağlam olum, həm də gələcəkdə ölkəmizi təmsil edib bayrağımızı ucalara qaldırım. Mən birinci gələndə çox qorxurdum, amma indi bu idmandan çox xoşum gəldi. Mən də dostlarım kimi layiqli bir idmançı olmaq istəyirəm. Yelkənli idman növü 1976-cı ildə olimpiya sinifinə daxil olub. Bu gün ölkəmizdə bu idmanla məşğul olmaq üçün 200-ə yaxın insan qeydiyyatdan keçib. Seçimlərdə üstünlük 8-14 yaşlı uşaqlara verilib və onların Azərbaycan dilində sərbəst danışmaq və üzmək bacarığı əsas götürülüb. Vasif Acolov, Rəşad Məmmədov, Lider TV.